İngiliz dil dərsinə xoş gəlmisiniz. Knowledge will give you power, but character, respect. Bilik güc qazandırar, xarakter, hörmət qazandırar. Bu ifadə döyüş sənəti üzrə məşhur döyüş ustası, idmançı, aktyor Bruce Lee-yə aiddir. Hörmət doğulduğumuzdan bəri və ya tədricən bizimlə inkişaf edən, böyüyən və dəyişən xüsusiyyətlərimiz sayəsində qazanılır. Məhz bu xüsusiyyətlərin məcmusu xarakter adlanır. Xarakter insanları bir-birindən fərqləndirir, davranış və həyat tərzinə təsir edir. Build your own character. Xarakterini formalaşdır. Many people like to keep a diary. Some people write their diaries from time to time, but some write everything. They write about their thoughts. Keep a diary especially interesting for dogs. Sometimes dogs also do. İndi isə dərsinizdə istifadə edilən açar sözlərlə tanış olaq. Keywords We – şəxsiyyətin xüsusi keyfiyyəti A diary – gündəlik To concentrate – fikrini bir yerə yönətmək Exhausted – əldən düşmüş, tükənmiş To spill, tökülmək, tökmək. A habit, vərdiş. To build a character, xarakter formalaşdırmaq. Beləliklə, dərsimiz sona çatır. Gələn görüşlərə dək.